Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün sizə Masazırın ən gözəl, ən keyfiyyətli, prestijli komplekslərindən biri olan Qəsr Yaşayış Kompleksində belə bir gözəl auralı, şəxsi təmirli mənzil çəkib təqdim edirəm. Mənzilin giriş hissəsidir. Burada hamam sanitar qovşağıdır. Geniş hamam sanitar qovşağı var, baxın. Duş kabinası. Kiçik bir koridor hissədir. Burada belə bir kiçik yataq otağı, uşaq otağı üçün nəzərdə tutulub. Buradan daxil oluruq zal hissiyə. Gördüyünüz bütün əşyalar hamısı qalacaq. Şəxsi təmirli mənzil. Mətbəx studiya tipli. Deməli, bu şəkildə belə bir normal otaqdır, zal studiya kimi. Burada yataq otağıdır. Baxın, yataq otağıdır. Gördüyünüz bütün əşyalar mənzildə qalır. 14 mərtəbəli binanın 7-ci mərtəbəsidir, orta mənzildir. 3 otağa düzənlənmədir. Mənzilin kvadratı 57 kvadratdır. Mənzildə gördüyünüz bütün elektronika, bütün mebel, bütün əşyalar hamısı qalır. Qaz, lift, su, işıq, mühafizə 24 saatdır. Tam yaşayışlı binadır. Bilən alıcılar bilir. Qəsr Yaşayış Kompleksi Masazırın ən gözəl, ən ideal komplekslərindən biridir. Masazır qəsəbəsində əsas yolun kənarında yerləşir kompleks. Tam yaşayışlıdır. Gördüyünüz bütün bu əşyalarla birlikdə mənzilin qiyməti 88 min dəyərləndirilir. Son qiymət 85 min manat olacaq. Yəni gəlib 85 mindən aşağı endirim istəməyin, xahiş olunur hörmətli alıcılarımızdan. 3-ə peredelka mənzil hələ ki müqavilə əsasındadır. Az müddətdə binaya, mənzillərə kupçalar veriləcək. Alıb 450 manata kirayə verə bilərsiniz. Gənc ailələr üçün idealdır, şəxsi təmirdir. Vaxtı ilə ev sahibi özü təmirsiz şəkildə alıb, özü üçün təmir edib. Hər şey bahalı, keyfiyyətli materiallardan ibarətdir mənzildə. Satışda digər mənzillərimiz də var. Əlaqə nömrəmizlə əlaqə saxlayın. Bu mənzil barədə digər məlumatları ala bilərsiniz. Diqqətinizə görə sağ olun.